Xəbərlər Dynamics Kargo şirkətinin baş sponsorluğu ilə yayımlanır. Türkiyədən daşılan bağlamalarınızı beynəlxalq yükləşmə sahəsində 13 illik təcrübəyə sahib Dynamics-ə həvalə edin. Telefon ulduz 71 71. Azərbaycanda iyulun 23-ünə görə nəzərdə tutulan hava şəraiti açıqlanıb. Bakıda vəşüşün yarımadasında hava şəraitinin dəyişken bulutlu olacağı, ara bir tutulacağı gün ərzində əsasən yağmursuz olacağı gözlənilir. Lakin səhər saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi esəcək. Havanın temperaturu gecə 20-25 dərəcəsidir, gündüz 32-37 dərəcə istiləcək. Atmosfer təzyiqi normaldan aşağı 759 mm cıvə ustunluqla İ 256 mm civa sütunlu olacaq. Nisbi rütubət gecə 65-75%, gündüz 35-45% olacaq. Azərbaycanın əksər rayonlarında iyulun 23-də hava əsasən yağmurlu olacaq, lakin gündüz bəzi şimal və qərb rayonlarında qısa müddətli yağış yağacağı, şimşək çaqacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şəkkiləyəcək. Havanın temperaturu gecə 21-26 dərəcəcədir, gündüz 35-40 dərəcəcədir. Dağlarda gecə 11-16 dərəcəcə, gündüz 19-24 dərəcə istiləcək. Hər günə bağlı məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.